Maqnit terapiyası depressiyanın müalicəsində kömək edə bilər. Depressiyadan əziyyət çəkən xəstələrin hamısı dərman qəbul etmir. Dərc edilmiş bu iki tədqiqat alternativ müalicənin transkranial maqnit stimulyasiyasının daha da gücləndirilməsi haqqında məlumat verən tədqiqatlar dərc olunub. Araşdırmacılar gələcəkdə depressiya üçün maqnit terapiyası müalicələrini davam etdirməyə kömək edə biləcək daha dəqiq üsullar kəşf edib. Maqnitik stimullaşdırma terapiyası antidepressantların təsirsiz olduğu xəstələrə də kömək edə bilər. Helsinki Universiteti və Stanford Universitetindən olan tədqiqatçılar gələcəkdə depressiya üçün maqnit stimullaşdırma müalicələrinin işlənib hazırlanmasında kömək edə biləcək daha dəqiq üsullar işləyib hazırlayıb.